Çinlə Fransa diplomatik münasibətlərin qurulmasının 60 illiyini qeyd etsə də, Xi Jinpingin Parisə 2 günlük rəsmi səfəri həm də qarşılıqlı ticarət əlaqələrində gərginliyin artdığı bir dövrə təsadüf edir. Odur ki, zirvə görüşünün əsas müzakirə mövzusu bu gərginliyin aradan qaldırılması yolları olub. Beynəlxalq vəziyyət aydındır ki, Avropa-Çin danışıqlarını həmişəkindən daha çox tələb edir. Biz tariximizin dönüş nöqtəsindəyik ki, bu da bizdən iqtisadi ticarətlə bağlı struktur çətinliklərlə özləşməyi və onları aradan qaldırmağı gözləyir. Xi Jinping də ölkəsi ilə Avropa İttifaqı arasında münasibətlərin strateji əhəmiyyətinə diqqət çəkib, qarşılıqlı əlaqələrin hər iki tərəfə fayda verəcəyinə ümidvar olduğunu vurğulayıb. Dərmi masada tərəflər arasındakı ticarətdə ədalətsizlikdən danışan Avropa Komissiyasının prezidenti Ursula von der Leyen sammitdən sonra keçirdiyi mətbuat konferansında isə Çinə bu vaxta qədərki ən sərt xəbərdarlığını səsləndirib. Ədalətli ticarət üçün bir-birimizin bazarlarına çıxışımız da qarşılıqlı olmalıdır. Bizə ehtiyac yaranarsa ticarəti qoruma mexanizmlərindən istifadə etməyə hazırıq. Avropa özündə sənayesizləşməyə səbəb olan, bazar pozan addımları qəbul edə bilməz. Avropa öz iqtisayatını və təhlükəsizliyini qorumaq üçün sərt qərarlar qəbul etməkdən çəkinməyəcək. Qeyd edək ki, Avropa İttifaqının elektromobil istehsal edən Çin şirkətlərinə qarşı təhqiqatlara başlaması Pekinin isə dempinqlə mübarizə tədbiri çərçivəsində Fransadan konyak idxalını yenidən nəzərdən keçirməsi gərginliyi daha da artırıb. Tərəflər arasında ticarət dövriyyəsinin gündəlik həcmi 1,3 milyard avroya çatsa da, Avropalı liderlər hesab edirlər ki, Çində dövlət dəstəyi ilə istehsal olunan ucuz elektromobillər, polad və günəş-külək enerjisi texnologiyasının idxalı qoca qitədə bazar rəqabətinin azalmasına və iş yerlərinin itirilməsinə zəmin yaradır. Müqayisə üçün bildirək ki, Çində istehsal olunan külək turbinləri Avropa şirkətlərinin satışa çıxardığı oxşar məhsullardan 2 dəfə ucuz qiymətə, üstəlik əlverişli ödəniş imkanları ilə təklif olunur. Xəzər Əbdüləliyev, İlkin Əli, ASTV Xəbər.